Sosial şəbəkələrin erməni segmentində Paşinyan ailəsi yenidən sərt tənqid hədəfindədir. Azvision az xəbər verir ki, buna səbəb başnazir Nikol Paşinyanın həyat yoldaşı Anna Akapyan, oğlu Aşot Paşinyan və parlamentin sədri Ararat Mirzayanın olduğu fotonun üzə çıxmasıdır. Belə ki, ermənilər həmin foto ilə Anna və oğlunu ifşa ediblər. Onlar paylaşımlarını isteza ilə ön cəbhədə yazıb və Paşinyan ailəsini xalqa aldatmaqda ittiham ediblər. Göründüyü kimi Anna Akapyan oğlu Aşotun güya Qarabağa döyüşə getdiyini bildirsə də bu foto onun yalanını üzə çıxarıb. Dağlı Qarabağda qızğın döyüşlərin getdiyi, erməni əskərlərinin Azərbaycan ordusu tərəfindən məhv edildiyi bir məqamda Paşinyanın oğlunun gülərək foto çəkdirməsi hiddət doğurub. Ermənilər Paşinyan ailəsini tənqid edərək insan həyatının onlar üçün dəyərsiz olduğunu bildiriblər. Müharibə onu göstərdi ki, insan həyatı Ermənistan hökuməti üçün heç bir əhəmiyyət daşımır. Onlar üçün yalnız ambisiyalar, naməlum qüvvələr qarşısındakı öhdəliklər, dumanlı siyasi hesablaşmalar mövcuddur və bunun bədəlini erməni xalqı çox ağır ödəyir. İndiki hökumət bilməlidir ki, bugün, sabah, bir həftə sonra, bir ay sonra qısas vaxtı çatacaq. Ermənistan hakimiyyəti bunun cavabını verməlidir deyə Ermənistan 168 AM nəşri yazıb.